Salam əziz izləyicilər. Yeni Yasamalda Əsəd Əhmədov küçəsində 17 mərtəbəli binanın 13-cü mərtəbəsində bir otaqdan iki otağa düzəlmə mənzilimiz satışa çıxmışdır. Mənzilin sahəsi 56 kvadratmetrdir. Bu mənzilin giriş hissəsidir. Mənzilin gözəl bir giriş hissəsi var. Burada girişdə solda geniş bir bir xoçu mebel yığmaq üçün yer düzəldilib. Yer granit mərmərdir və istipoldur. Solda mənzilin hamam tualeti yerləşir. mənzilin yataq otağıdır. Mənzil 1 otaqdan 2 otağa düzərmə olsa da bütün otaqlarda pəncərə var. Mənzilin super layihəsi var. Radon 2 otaq kimidir. Pol parkettdir. Mənzilin bütün otaqları gün sıxandır və şəhərə panoramadır. Dərinizə gözəl panoraması var. xar da mənzirin qonaq otağı yerləşir. Mənzildə istəpol, kombi xətləri çəkilib, polu parketdir. Qonaq otağından da mənzirin gözəl bir mənzərəsi var, şəhərin də mənzirin mətbəxi yerləşir. Mətbəxində yer istili puldur. Binada qaz sağçıları quraşdırılıb, yaxın zamanda qaz veriləcək. Kombi xətti çəkilib. Mənzilin ideal proyekti var. Mənzilin başlanğıc qiyməti 80 min manatdır. Real alıcı qiymətdə endirib nəzərdə tutulur. Zəhmət olmasa, videonun altında yerləşən kanala abunə düyməsinə basaraq bizə dəstək ola bilərsiniz. Bu və digər mənzillərdən məlumat almaq üçün kanala abunə olmağı unutmayın. Ətraflı məlumat üçün göstərilən nömrəyə ilə əlaqə saxlayın.